Salam dəyərli izləyicilərim. Bugün NZS qəsəbəsi 165 nömrəli məktəbin yanında gözəl bir evimiz satışa çıxarılıb, təcili satışdadır. İndi isə sizi evimizin həyəti ilə tanış edirəm. Əli yandımda deyək, yəni təcili satılır. Gördüyünüz kimi həyətlə ev bir sortun içində yerləşir. 3 otaqdan ibarətdir. 4 daş üstündə kürsülü evimizdir. Evimiz 50 kvadratdır, sadəcə ev. Dəyərli izləyicilərim, nəzərinizə satdırım, evimizin sadəcə remonta ehtiyacı var. Yaşayış olmayıb deyə ev belə satılır. Hamamıdır. Və sanuzelidir, gördüyünüz kimi. Burada da bir ara kəsmək kimi bir yeri var. Zirzəmisi var. Bu isə mətbəxidir. Yenə də nəzərimizə satdırım, remont lazımdır yəni. Bir otağı da burada yerləşir. Və evimizin zalı gördüyünüz kimi. Dəyərli izləyicilərim, bir otağımız da burada yerləşir. Pəncərələri evin həyətinə baxır. Və alan uduzmaz yəni. 50 minə deyilir evimizin qiyməti. Real alıcı üçün endirim olunacaq. Və dəyərli izləyicilərim, mən yalnız bizdə olan əmlakçıdan əmlakçı Bəhruz. Xidmətinizdə dayanmaqdan şərəf hissi duyuram. Gəlin və bizdən razı qalın.